Kəlbəcər rayonunun Susuzluq kəndində mina partlaması nəticəsində 2 jurnalist və 1 dövlət məmurunun şəhid olması hadisəsi Ermənistanda da müzakirəyə səbəb olub. Xəbər veririk ki, ermənilər bununla bağlı məlumatlar yaymaqla yanaşı, düşmən ordunun polkovniklərindən birinin də video müsahibəsini yayımlayıblar. Twitter'da yayılmış həmin videoda Ermənistan ordusunun polkovniki Karyun Qumaşyan həyasızcasına ərazilərimizdə mina bastırdıqlarını heç nədən çəkinmədən müharibə cinayəti törətdiyini etiraf edib. O deyib, mənim dəstəm Laçın və Kəlbəcər ərazilərində 17 yük maşını dolusu mina bastırıb. Siz minaların əlindən bu rayonlarda heç nə edə bilməzsiniz. Ona görə də bizim əsirləri qaytarın, mən də sizə minalanmış ərazilərin xəritəsini verim. Düşməndən dost olmaz deyiblər. Yağı düşmənin cinayətkarlığına, həyasızlığına görəsən daha nə qədər dözməliyik?